senin için. M teatrını Vidadi Həsənov mənim teatrım adıyla xarakteriz edir. Aktora görə bu adı söyləyənlər üçün M teatrı artıq bütünlüklə onların öz teatrına çevrilir. Bu kollektivin çətinlikləri də, xoş anları da onlara aid olur. 5 ildən çoxdur ki, müstəqil fəaliyyət göstərən M teatrının rəhbəri və yaradıcısı, xalq artisti Vidadi Həsənov üçün xüsusilə əlamətdar hadisə kollektivə verilən yeni məkanda yeni tamaşalarla çıxış etməkdir. 2016-cı ildən fəaliyyət göstəririk. Ama hiç zaman öz yerimiz, öz mekanımız olmuyor. Həmişe hansısa balaca bir yeri kirayeliyib, məşqlər eləmişik. Hansısa bir yeri çox çətinliklə kirayeliyib, tamaşa göstermişik. Necə deyirlər, bizim de öz mekanımız var. Media nümayəndələri üçün qapalı baxış olarak keçirilən açılış mərasimində Vidalaşmadan Getməyin adlı monotamaşa oynanıldı. Oktay Mehdiyevin ifasında nümayiş etdirilən səhnə əsərinin mövzusu isə belədir. Haradansa peyda olan bir kişi bizə öz həyatını, keçmiş günlərini, o günlərin fərqində olmadığı məqamlarını danışır və... Ətrafımızdakılar hamısı gənclərdir və biz də gənclərlə bir yerdə çox maraqlı düşünürük ki, bir tamaşa ərsiyə gətirmişik. Ayın 11-i, 12-si isə teatrımızın rəsmi açılışıdır. Bədii rəhbəri xalq artisti Vidadi Həsənov, rəssamı Ülkər Talıbzadə, bəstəkarı Vüqar Məmmədzadə olan tamaşanın səhnə plastikası Mikayıl Mikayılova məxsusdur. Səhnə əsərinə baxmaq istəyən hər kəs qanun nəşriyyatının 3-cü mərtəbəsində fəaliyyət göstərən M teatrına gələ bilər. Huma Süleymanlı, Kamran Soduyev, Mədəniyyət Xəbərləri.